İçəri şəhərdə Nəvi İncəsənət Mərkəzinin 3 illik fəaliyyətinin yekunlarına əsr olunan sərgi açılıb, məzunlara diplomlar təqdim edilib. Ənənəvi İncəsənət Mərkəzi müstəqil dövlətlər birliyi ölkələri arasında yalnız Azərbaycanda fəaliyyət göstərir. 3 il əvvəl Heydər Əliyev Fondunun təşəbbüsü ilə yaradılan mərkəzin tələbələrinə kainatın harmoniya prinsiplərinə əsaslanan dünya incəsənət ənənələrinə uyğun hər tərəfli təhsil verilir. Onlar dizayn bacarıqlarına yiyələnir, əldə etdikləri bilgiləri keramika, parça, zərgərlik işləmələrində və digər dekorativ incəsənət növlərində tətbiq edirlər. Oktyabrın 17-sinədək davam edəcək sərgini tələbələrin hesabatı da adlandırmaq olar. Açılış mərasimində iştirak edən Təhsil Naziri Mikayıl Cabarov mərkəzin 3 il ərzindəki fəaliyyətindən, milli tətbiqi dekorativ incəsənət sahələrinin inkişafına verdiyi töhfədən danışdı. İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin rəisi Samir Nuriyev, xalq rəssamı Ömər Eldarov, Böyük Britaniyanın ənənəvi incəsənət üzrə Şahzadə Məktəbinin direktoru Xalid Azam gənc nəslin yaradıcılıq potensialını yüksək qiymətləndirdilər. Qeyd edildi ki, mərkəzin ilk məzunları tətbiqi sənətkarlıq mərkəzində milli tətbiqi incəsənət üzrə dərs deyə bilər. Məqsəd, əldə edilən bacarıqların daha geniş kütləyə, həmçinin gələcək sənətkarlıq nəsillərinə ötürülməsidir. Sonda məzunlara diplomlar təqdim olundu. Günel Habil qızı Fərəc Babayı, Xəbərlər.